Dostlar salam, Elxan Xanəlizadə kanalına baxırsınız və bildirmək istəyirəm ki, Yuxu kimi serialı 5-ci sezonu oktyabr ayının 6-sı axşam saat 21:30-da ATV kanalında möhtəşəm 127-ci seriya ilə görüşünüzə gələcək. Hal-hazırda çəkilişlər gedir və biz sizin üçün səbirsizlənirik. İnanıram ki, siz də serialın yeni sezonunu maraqla gözləyirsiniz. Kanala abunə olun, bildirişləri açın ki, serialın çəkiliş prosesindən, kadr arxasından və aktyorlardan olan özəl müsahibələri hamdan əvvəl görmək imkanınız olsun. Ola. Cövdətin də ürəyi var, elə də ürəyəm.